Bugündən Təhsil Nazirliyi sisteminə daxil olan ümumi təhsil müəssisələrinə müəllimlərin işə götürülməsi üzrə elektron sənəd qəbuluna başlanılıb. Proses iyulun 8-nədək davam edəcək. Müsabiqədə iştirak etmək istəyən namizədlər MİQ EDUAZ saytında qeydiyyatdan keçməlidirlər. Müsabiqədə orta ixtisas və ali təhsil müəssisələrini pedagoji ixtisaslar üzrə bitirən, diplom alan və xarici ölkədə aldığı ali təhsil haqqında sənədi tanınan Azərbaycan vətəndaşları, həmçinin ölkəmizdə daimi yaşamaq üçün icazə verilən şəxslər iştirak edə bilərlər. Müəllimlərin işə qəbulu 4 mərhələdən, elektron ərizədəki göstəricilərin qiymətləndirilməsi, test imtahanı, vakant yerlərin seçilməsi və müsahibədən ibarətdir. Sabah isə orta ümumi təhsil müəssisələrinin buraxılış siniflərində təhsil alan 57.621 şagird üçün mərkəzləşdirilmiş qaydada buraxılış imtahanları keçiriləcək. İmtahanda iştirak edəcək şagirdlər imtahana buraxılış vərəqəsini internet vasitəsilə çap edib götürə bilirlər. Buraxılış vərəqəsi ilə yanaşı onlara yaddaş kitabçasından çıxarış da təqdim olunur. 9-cu sinif şagirdləri üçün imtihan saat 10-da, 11-ci sinif şagirdləri üçün isə saat 15-də başlayacaq. Prosesin idarə olunmasına 255 imtihan rəhbəri, 2917 nəzarətçi müəllim ayrılıb.